Ankaradan xəbər verir Real TV. Deməli, Azərbaycanın Türkiyədəki paytaxt Ankarada yerləşən səfirliyinin önündəyik hazırda və az öncə Azərbaycan üçün və ümumiyyətlə Qarabağ həqiqətlərinin dünyaya çatdırılması üçün çox önəmli bir tədbir keçirildi, həm də briefing oldu. Belə deyək və tədbirdən sonra artıq Azərbaycandan gələn nümayəndə heyətinin rəhbərləri bu tədbirdə iştirak edən Ankarada fəaliyyət göstərən diplomatik korpusların nümayəndələrinin suallarını cavablandırdı. Qeyd edim ki, bu tədbir bu adda keçirilirdi ki, dünyada məcburi köçkünlər və onların problemlərinin həll olunması istiqamətində Azərbaycan nümunəsi. Bax, tədbir bu adda baş tutdu və ümumiyyətlə tədbirin keçirilməsində məqsəd nə idi və bu tədbirdə hansı səfirliklərin nümayəndələri və ümumiyyətlə səfirlər iştirak edirdilər. Bu barədə real açıqlamanı ilə Azərbaycanın Türkiyədəki səfiri Xəzər İbrahim verdi. Xəzər müəllim, bugünkü tədbirlə bağlı nə ilə bağlı keçirilir və hansı ölkələrin səfirləri iştirak edirdi? Əsas mövzu burada təbii ki, Ermənistanın Azərbaycana qarşı olan təcavüzü, Azərbaycan torpaqlarının işğalı və onun nəticəsində yaranan həm köçkünlər, həm qaçqınlar məsələsidir. Və burada bugün Dağlıq Qarabağ icmasının rəhbəri Tural Gəncəliyevdir. Eyni zamanda Beynəlxalq Münasibətlərin Təhlil Mərkəzinin rəhbəri Fərid Şəfiyevdir. Onlar üçün biz səfirlikdə Azərbaycanda akreditə olunmuş Ankaradan səfirliklər üçün briefing təşkil etmişdik və burada 30-a yaxın həm səfirlər, həm səfirliyin nümayəndələri, hərbi ataşələr və digərləri iştirak etmişlər. Eyni zamanda onlardan əlavə də tədqiqat mərkəzlərin, universitetlərin, Milli Məclisdən və digər dövlət qurumlardan da iştirakçılar gəlmişdilər və suallarını vermişdilər. Bu da bizə imkan verir ki, həm Türkiyə auditoriyasında eyni zamanda çox vacibdir ki, beynəlxalq ictimaiyyətə də çox dəqiq, net məlumatlarımızı, münaqişə ilə bağlı vəziyyəti və danışıqlar prosesinin gedişatı haqqında məlumatlar verir. Onlar sizə suallar verirdilər. Hansı təəssüratlar yaranmışdı və yəni onların sizə verdiyi suallardan onlarda hansı təəssüratların yarandığını hiss edir? Məni çox sevindirən bir hal oydu ki, əvvəlki illərdən fərqli olaraq artıq beynəlxalq ictimaiyyət Azərbaycan mövqeyini daha yaxşı anlayır və bu da Azərbaycan prezidentinin mövqeyini irəli gələn aparılan xarici siyasətin uğurudur. Çünki əgər əvvəllər verilən suallar daha bəsit və daha anlamsız idisə, artıq indi demək olar ki, beynəlxalq ictimaiyyət Azərbaycan mövqeyini daha düzgün, daha aydın anlayır və burada da verilən suallarda bəzi səfirlər, bəzi diplomatlar eyni zamanda Ermənistanın və hazırki Ermənistan rəhbərliyinin də qeyri-konstruktiv rolunu vurğulayırdılar. Bəli, bu tədbirdə bir çox nüanslara toxunuldu, xüsusilə də cənab səfirin qeyd etdiyi kimi Ermənistanın Azərbaycan torpaqlarını işğal etməsi məsələsi prioritet oldu, hər zaman olduğu kimi. Və təbii ki, bu işğal nəticəsində əziyyət çəkən, hansı ki 20% torpaqlarını itirdi Azərbaycan, Ermənistanın o torpaqlara məcburi soxulması nəticəsində və orada törətdiyi qətliam nəticəsində Azərbaycan itirdiyi torpaqlarda nə qədər şəhid verdi və dinc əhalisinin belə deyək ölümü qeydə alındı, soyqırım yaşandı, Xocalı soyqırımı oldu. Bax, həmin o 20% itirilən ərazilərimizdə bu barədə də söhbət açıldı. Qeyd edim ki, Dağlıq Qarabağın Azərbaycanlı icmasının sədri Tural Gəncəliyev də buradaydı. Hansı ki, Los Angeles-dan birbaşa Türkiyənin paytaxtı Ankaraya gəldi və burada həmin bu tədbir çərçivəsində Tural Gəncəliyev Dağlıq Qarabağ haqqında, ümumiyyətlə Qarabağ haqqında çəkdiyi filmi də təqdim etdi. Hansı ki, bu tədbirdə çıxış eləyən səfirlər var idi, Ankarada fəaliyyət göstərirlər. Onlara Qarabağın mədəniyyətini, musiqisini çatdırdı. Yeri gəlmişkən tarla bir ifası olan hissə var. Onu eşidək. See you in the Nagorno-Karabakh.
Və az öncə də qeyd etmişdim ki, Dağlıq Qarabağın Azərbaycanlı icmasının sədri Tural Gəncəliyev məhz Los Angeles-dan birbaşa rəsmi olaraq səfərə gəlib Ankaraya və burada elə bu tədbir bitdikdən sonra Los Angeles-da nələr baş verdi bu barədə real açıqlama verdi. Qeyd edim ki, bu tədbirin Los Angeles-da baş tutan tədbir əsnasında da xoşa gəlməz hadisələrin qeydə alınması ehtimalı olub ki, hər zaman olduğu kimi də bu hadisələr yenə də ermənilər yaratmağa çalışıblar. Bildiyiniz kimi, Los Angeles ümumiyyətlə ermənilərin kompakt yaşadığı ən böyük ərazilər biridir. Tural Gəncəliyev realın bütün suallarına cavab verdi. Hansı təxribatlara əl atıb ermənilər və Azərbaycan icma ümumiyyətlə nümayəndələri bu təxribatların qarşısını necə alıblar? Hansı təxribatlar oldu və sizin bu təxribatlara cavabınız nə idi? Biz Dağlıq Qarabağ Azərbaycanlı icma olaraq ilk dəfə Los Angeles-ə səfərə getdik və Ermənistan rəsmilərinin adlandırdığı kimi dünya erməniliyinin, dünya erməni diasporunun paytaxtı olan Los Angeles-ə səfər etməklə biz Qarabağ həqiqətləri, icma haqqında məlumatları Amerika ictimaiyyətinə, Los Angeles ictimaiyyətinə çatdırdıq və orada çox məhsuldar, çox səmərəli görüşlərimiz oldu. Müxtəlif dini icmalar, yəhudi, xristiyan, müsəlman icmaları, o cümlədən tanınmış yəhudi təşkilatları, yerli Amerika, Los Angeles ştatının təmsilçiləri və nümayəndələri ilə və xüsusilə də bizim Los Angeles-dəki baş konsulumuz Nəsimi Ağayevin təşkil etdiyi səmərəli və məhsuldar görüşlər nəticəsində biz öz həqiqətlərimizi Amerika cəmiyyətinin, ictimaiyyətinin diqqətinə çatdırdıq və ermənilər bizim Los Angeles-ə səfərimizdən duyuq düşərək bizim səfərimizə mani olmağa çalışdılar. Çünki bu ermənilər üçün tamamilə qəbul edilməz bir hal idi. Onlar gözləmirdilər ki, icma olaraq biz Los Angeles-ə səfər edəcəyik və onların o dırnaqarası diasporunun paytaxtı olan yerdə belə bir icmanın həqiqətlərini dünyaya çatdıracağıq. Ona görə də onlar müxtəlif kanallar vasitəsilə tanınmış özlərinin iş adamları, onların dəstəkləyən nüfuzlu siyasi xadimlər və digər kanallar vasitəsilə bizim görüşlərimizin, tədbirlərimizin qarşısını almağa cəhdlər edirdilər. Amma Los Angeles-dəki baş konsulluğumuzun, Nəsimi Ağayevin, dövlətimizin bizə verdiyi dəstək və bu məsələlərə vaxtında müdaxiləsi nəticəsində ermənilərin bütün bu arzuları puça çıxdı və biz bütün tədbirlərimizi effektiv keçirdik. Deyə bilərəm ki, məsəl üçün Nessa sinagogunda biz Los Angeles-in ən böyük yəhudi icması ilə keçirilən görüşdə 400 nəfərlik bir görüş oldu. Bütün tədbir iştirakçıları Azərbaycanın himnini bir ağızdan oxudular. Bu, məhz ermənilər bu tədbirdən sonra daha çətin vəziyyətdə qalmışlar. Onlar bunu gözləmirdilər. Ümumiyyətlə, sizin bu Los Angeles-da keçirdiyiniz görüşlər müsbət nəticə verdi mi? Məsələn, siz az önce görürsünüz ki, Los Angeles elə bir ki, mini Yerevan. Yəni, orada ən azından ermənilərə dəstək verən, erməni lobisi ilə bir yerdə işləyən hər halda şəxslərlə görüşürüz. Onların fikrini Azərbaycan tərəfinə ən azından dəyişdirməyə nail olabilirsiniz? Bəli, tamamilə mən əminliklə deyə bilərəm ki, biz icma olaraq keçirdiyimiz görüşdən sonra Los Angeles-dəki ictimaiyyətin, tanınmış siyasi, ictimai xadimlərin fikrini Qarabağla bağlı dəyişdirə bildik. Onlar bizim şəxsi hekayələrimizi dinlədilər. Məsəl üçün, Amerikanın çox tanınmış Newsweek dərgisinə görə dünyanın ən nüfuzlu 50 yəhudi təşkilatından biri hesab olunan təşkilatın başçısı David Volpe adında bir şəxslə görüşdük. O, Amerika siyasətində böyük bir nüfuza malik bir şəxsdir və o bizim hekayələrimizi, Xocalı soyqırımını, bizim nümayəndə heyətimizin tərkibində olan şəxslərin hekayələrini şəxsən dinlədi və hətta əmin eləyə bilərəm ki, Xocalı soyqırımı ilə bağlı bizim nümayəndə heyətimizdə təmsil olunan Durdanə Ağayavanın şəxsi hekayəsini dinləyərkən onlardan bəziləri göz yaşlarına qərq oldular. Hansı ki, bu çox böyük bir, bəli, çox böyük bir səmərəli bir görüşlər oldu. Və o cümlədən də digər dini icmalarla görüşdə onlar hətta bəziləri bizə yaxınlaşaraq erməni yalanlarına o qədər eşitdiklərini və Azərbaycan icması ilə bağlı, Qarabağ həqiqətləri ilə bu bağlı bu məsələləri eşitdikdən sonra artıq bizim mövqeyimizi daim dəstəkləyəcəklərini və bizim səsimizə səs verəcəklərini qeyd etdilər. Bu elə bir, belə deyək də, Qarabağ Azərbaycanlıları icmasının sədri olaraq sizin ermənilərin ilk kompakt çox
bəli, yaşadığı bir yerə səfəriniz idi. Bundan sonra var mı, yəni belə bir xəritə ki, məsələn, orada erməni lobbisi güclüdür və siz bir icma olaraq ora gedəcəksiniz, həqiqətləri siz özünüz hal şahidlərinin və başına gəlmiş o hadisələri yaşamış şəxslərin vasitəsilə çatdıracaqsınız. Yəni var mı belə bir tədbirlər? Bəli, Los Angeles-dən biz tədbirlərimizi keçirdikdən sonra dünən gecə nümayəndə heyətimiz artıq Türkiyəyə səfər edib və hal-hazırda biz Ankaradayıq və bizim planlarımızda var ki, dünyanın deməli böyük deməli güc mərkəzlərinə, paytaxtlarına, Avropaya, Amerikaya yenidən səfərlərimizi davam etdirək və öz şəxsi hekayələrimizi, xüsusilə də şəxsi hekayələrimizin təqdim edilməsi çox əhəmiyyətlidir. Çünki Qərbin gözü ilə baxdıqda insanlar, qərb insanları, Amerikadakı insanlar şəxsi hekayələri eşitmək və ona üstünlük verməyə çalışırlar. İnsan faktorunu onlar görmək istəyirlər. Və məsələn, bizim bir nümayəndə heyətində Gülməmməd Məmmədov adlı bir şəxs öz hekayəsini danışdı. O, işğaldan sonra qaçqınlar, məcburi köçkünlər üçün ayrılmış çadır şəhərciyində böyümüş, sonradan İtaliyada Amerikada oxumuş və Amerikada PhD, yəni ki, doktorluq disertasiyasını müdafiə etmişdir. Bu, Amerikanlar üçün çox möhtəşəm bir uğur hekayəsi idi və onlar bunu eşitdikdən sonra Qarabağ icması ilə bağlı daha çox araşdıracaqlarını və daha çox məlumat toplayacaqlarını vəd etdilər. Və biz bu görüşlərimiz, dediyim kimi, dünyanın əsas paytaxtlarında, əsas ölkələrində davam etdirəcəyik. Bugünkü tədbirə gələk, bugünkü tədbirdə məqsəd nəyidir? Bugünkü tədbirdə məqsəd İcmanın deməli Türkiyə ictimaiyyətinə tanındırılması, Türkiyədəki səfirliyimizin təşkilatçılığı ilə səfir Xəzər İbrahimin şəxsi təşəbbüsü ilə keçirilən tədbirdə biz icma olaraq Türkiyə ictimaiyyətinə təqdim olunduq. Öz deməli hekayəmizi, başımıza gələn müsibətləri, erməni işğalını, ermənilərin bizə qarşı etnik təmizləmə törətməsini, tarixi, mədəni irsimizi dağıtmaları haqqında məlumat verdik və bu bütün tədbir iştirakçılarının böyük marağına səbəb oldu və hesab edirik ki, Türkiyə kimi qardaş bir ölkənin biz dəstəyini həmişə yanımızda görmüşük, amma bununla belə biz yenə də hər dəfə Türkiyəyə səfər edərək bütün ictimaiyyəti nümayəndələrini, hökumət və qeyri-hökumət təşkilatlarını, müxtəlif sektorların insanlarını daim deməli, məlumatlandırmalı və münaqişə ilə bağlı həqiqətləri hər dəfə çatdırmaq öhdəliyi daşıyırıq. Mən sizin video çatlarınızı, ümumiyyətlə çəkdiyiniz Qarabağ haqqında videolar izləyirəm və siz orada həqiqətləri ermənilərin özünə də çatdırmaq üçün erməni dilində bunların bir çoxuna hazırlayırsınız. Və sizə təziklər olurmu Ermənistan tərəfindən, ermənilər tərəfindən və siz özünüz izləyib o ermənicə yazılan şərhlərin altına elə erməncə cavablar yazırsınız? Ermənilər tərəfindən bizim bu xüsusilə də sosial şəbəkələrdə apardığımız fəaliyyət ermənilər tərəfindən çox narahatlıqla qarşılanır. Onlar daim müxtəlif təhdidlər, təhqiramiz şərtlər yazaraq bizi qorxutmağa çalışırlar, bizi öz fəaliyyətimizdən geri çəkilməyə çalışırlar, amma təbii ki, bu onların arzusu olaraq ürəklərində qalır. Elə mən sizə deyim, Los Angeles-ə səfər zamanı bəzi ermənilər girib bizim və xüsusilə də mənim sosial şəbəkə hesabım altında müxtəlif şərhlər yazdılar, təhqiramiz. Amma biz bütün bunlara baxmayaraq öz fəaliyyətimizi iki qat artıracaq ki, biz görürük ki, onlar bizim fəaliyyətimizdən qıcıqlanırlar. Bu, bizim fəaliyyətimizin də bir növ artması üçün bir stimuldur ki, biz erməniləri daha çox ifşa edək. Çünki biz oradan qovulmuş insanlar olaraq həmin o müsibətləri şəxsən yaşayan insanlarıq. Ermənilər nəyi gizlətsələr də bizim başımıza gələn müsibətləri gizlədə bilməzlər. Və biz də bunun bir daha şahidi olduq ki, Los Angeles-də insanlar Xocalı soyqırımı ilə bağlı hadisəni eşidəndə göz yaşı axdılar. Halbuki onlar heç vaxt ömürlərində Xocalı soyqırımı adını eşitməmişdilər. Bu, onu göstərir ki, erməni yalanları, erməni mifi qırılmaqdadır. Münasibətlərin Təhlili Mərkəzinin rəhbəri Fərid Şəfiyev də bugün Ankaradaydı və bu tədbir çərçivəsində məhz Azərbaycanın Türkiyədəki deməli, səfirliyində o da bir sıra sualları cavablandırdı və Realın sualına da cavab olaraq bildirdi ki, Ankarada mərkəz üçün və Azərbaycan üçün də önəmli olan görüş keçirilib. Fərid bəy, bugünkü görüş nə ilə bağlıydı və ümumiyyətlə sizin mərkəz rəhbəri olaraq Ankaraya səfərinizin mahiyyəti nədir? İlk növbədə bizim bu görüşüyə Azərbaycanın Türkiyədə səfirliyi təşkil edib və təşəkkür bildiririk.
Bilirsiniz, Ankara'da Azərbaycana akreditə olunmuş 30 səfirlik fəaliyyət göstərir. Yəni Ankara'dan fəaliyyət göstərir və bu baxımdan bu səfirliklərin nümayəndələrlə görüş keçirmək, Dağlı Qarabağ problemini, Erməni-Azərbaycan münaqişəsini müzakirə eləmək çox vacib məsələdir. Bizim son bir neçə ayda danışıqlar prosesində baş verən hadisələr, danışıqlar prosesində Ermənistanın mövqeyi, danışıqlar prosesində əngəl törətdiyi məqamlar və ümumiyyətlə Azərbaycanda olan vəziyyət, regionda olan vəziyyət müzakirə olunmuşdu. Dağlı Qarabağın Azərbaycan icmasının da nümayəndəsi Tural Gəncəliyev bu tədbirə qoşulmuşdu və birlikdə biz bir sıra suallara cavab vermişik. Vaxt aşırı hesab edirəm ki, biz Ankara'da belə tədbirləri keçirməliyik. Ona görə ki, gəndirəm, Ankara'da Azərbaycan akreditə olunmuş bir sıra səfirliklər var. O ki, qaldı deməli, mərkəzin fəaliyyətinə. Biz bu il yaranmışıq və mənim bura Türkiyəyə ilk səfərimdir. Və ilk səfər olaraq biz Türkiyədə fəaliyyət göstərən bir sıra düşüncə mərkəzləri ilə görüşmüşük, nümayəndələri ilə, deməli, Afrasiya Araşdırma Mərkəzi, İran Araşdırma Mərkəzi və digərləri. Bu bizim ilk addımlardır. Biz təbii ki, Türkiyə tərəfindən dövlət olaraq biz dəstək alırıq, biz müttəfiq ölkəyi, biz qardaş ölkəyi. Amma düşüncə mərkəzləri səviyyəsində də bu əməkdaşlığı genişləndirmək, bu əməkdaşlığı irəli sürmək vacibdir. Və bu günlərdə bir sıra digər görüşlər olacaq. Biz faydalı müzakirələr keçirmişik. Ümid edirəm ki, Türkiyə düşüncə mərkəzləri ilə və beynəlxalq münasibətlərin təhlil mərkəzi ilə əlaqələr genişlənəcək. Belə, Real TV Ankara'dan xəbər verirdi. Real TV-ni izləməkdə davam edin, çünki dünyanın istənilən nöqtəsindən Real TV real xəbərləri və ən operativ məlumatları təqdim edir. Bundan əlavə bizi deməli, sosial şəbəkələrdə də izləyə bilərsiniz və realtv.az saytına və ya tvreal.az saytına daxil olub xəbərləri buradan da oxuya və izləyə bilərsiniz. Görüşərik.